Bu arada yeni bir haber var. Gürcistan'ın başnaziri İrakli Garibashvili istifa verdi. Bu barədə Gürcistan kütləvi informasiya vasitələri məlumat yayıb. O, bu barədə keçirdiyi briefingdə məlumat verib. Qərarın səbəbi hələ ki açıqlanmır. Garibashvilini başnazir postunda hakim partiyanın sədri İrakli Kobakidze əvəz edəcək. Bir daha vurğulayaq, Gürcistanın başnaziri İrakli Garibashvili istifa verdi. Bir neçə dəqiqədən sonra çalışacağıq ki, Gürcistanla birbaşa bağlantı yarada bilək. Oradakı həmkarlarımızdan biri ilə istifanın əsas səbəbi və hazırda Gürcistanda nələrin baş verdiyini elə hadisə yerindən öyrənmək üçün.